Hökumətin təzminat proqramından yararlanmaq üçün vətəndaşların qeydiyyatdan keçməli olduqları sayt yalnız gürcü dilində fəaliyyət göstərir. Həm bu səbəbdən, həm də ümumiyyətlə internet və s. kimi problemləri olan vətəndaşlara Sosial Xidmət Agentliyinin Marniyoli rayon şöbəsi, Yusayt Mülki Məşğulluq Mərkəzi kömək edirdi. Salam platformasının könüllüləri həm online, həm də əyani şəkildə kəndlərə gedərək Azərbaycan dilli əhalini qeydiyyatdan keçirirdilər. Bununla bağlı Salam platformasının həm təsisçisi Əli Məmmədli bizimlədir. Hoş gördük, Əli. Əli, öncəliklə istəyirəm məlumat verəsən, Salam platformasının bu layihəsi çərçivəsində siz ümumilikdə Gürcüstan üzrə neçə kənddə oldunuz, neçə benefisiyərə belə deyək xidmət göstərdiniz. Qısaca bu haqda məlumat verərdin ilk öncə. İlk öncə dinləyicilərimizi və izləyicilərimi salamlayıram. Deməli, biz ümumilikdə 432 insana xidmət göstərdik. Buradan 283 nəfərə biz köməklik göstərdik qeydiyyatdan keçməsində, dövlət dilində. Sonraki sual nə idi? Ümumiyyətlə, bu proses necə gedirdi kəndlərdə? Bəli, kəndlər dediniz. Biz ümumilikdə 22 kəndə getdik. 22 kənddə biz öz belə deyək, köməkliyimizi göstərdik. Proseslər biraz başdan belə deyək, bizə çox sayda maneçiliklər oldu. Hansı bələdiyyələrdə oldunuz, Əli? Bəli, biz deməli, biz iki komanda olaraq ayrılmışdıq. Mən ilk öncə Qardaban, Nikosalı və Nazarlı kəndlərində oldum. Ondan sonra Bolnisi və Dmanisin kəndlərini belə bir ki, mənim komandam götürmüşdüm. Əsas çətinlikləriniz haqqında məlumat verərdim. Mən bildiyim qədər ilə sizin yerli icma nümayəndələrindən də müəyyən problemləriniz olmuşdu bu layihəni həyata keçirərkən. Bəli, biz, mən ilk problemdən başlayayım sizə. Biz Kösalı kəndində çox rahat keçdik. Kösalı kəndində heç bir maneçilik törədilmədi. Bu Qardabani bələdiyyəsində. Bəli, Qardabani bələdiyyəsində Kösalı kəndində. Bundan sonra bizim növbəti dayanacağımız Nazarlı kəndi oldu. Hansı ki, səhər saat təqribən 10-11 iradələrdə biz artıq kənddə idik və saat 4-də kimi bizim məkan tapma problemimiz oldu. Bu problem necə başladı? Belə deyək, ilk öncə mərkəzdə bir qəssab var idi, bizə yardımda bulunmaq istədi, bizə məkan verdi, hansı ki biz girdik, orada belə deyək də tozlu, pasaqlı falan yeri idi, orada biz iskamızı, stolumuzu, kompüterları, printer falan filan hər şeyi quraşdırdıq, artıq biz qəbul etməyə başlayırdıq, belə deyək də, qeydiyyata başlayırdıq, sakinlər, vətəndaşları. Haradasa 10-15 dəqiqə sonra bu qəssab gəldi, bizə dedi ki, xahiş edərdim, buranı tərk edəsiniz. Biz də belə bətəl qaldıq deyək, yəni nə məsələdir, nə deyil. Ondan sonra bu qəssabın bizə səbəbi soruşduq bu adamdan. Bu bizə dedi ki, belə-belə zəng gəldi, tapışırıldı, çox üzr istəyirəm, amma mənim edə biləcəyim bir şey yoxdur. Nəysə, buradan çıxdıq, sonra getdik başqa bir mağazinin arxasında bir məkan verildi bizə, orada da eyni problem oldu. Biz sildik, süpürdük, günün altındaydıq və günü belə bağladıq ki, işə başlayaq. Lakin eyni problem orada da qarşılaşıldı və biz orada da işləyə bilmədik. Ondan sonra saat 4-də kimi biz orada məkan tapa bilmədik və bizə məkan verilmədi, çünki yuxarıdan tapışırılmışdı deyə belə bir söz deyirdilər. Ümumiyyətlə, Nəzərli kəndində sizin fəaliyyətiniz baş tutdu mu? Nəzərli kəndində fəaliyyətimiz baş tuta bilmədi. Biz Kösalıya qaydası olduq, çox məcbur, təəssüf ki, Kösalıya qayıtdıq və Nəzərli cəmaatına da dedik ki, gəlin Kösalıda biz qeydiyyatı edək. Çünki səhər saat 10-dan bizim qeydiyyatı keçmək istəyən vətəndaşlar artıq Nəzərlinin mərkəzində toplanmış bizi gözləyirdilər. Və məkan olmadığına görə bu insanlar da bizi kimi günün altında, saat 4-də kimi görürlər. İzləyicilərimiz üçün xatırladaq ki, yəni vətəndaşları qeydiyyatdan keçirtmək üçün sizin elektrik enerjisinə və mərkəzdə öz kompüterlərinizi açmaq üçün xüsusi yerə ehtiyac var idi və bu sariyədə siz problem yaşayırdınız. Bəs Qardabani bələdiyyəsindən başqa digər hansı bələdiyyələrdə problemlə qarşılaşdınız? Ümumiyyətlə, belə soruşmaq istəyirəm ki, sizin fikriniz sizcə əhalinin bu qeydiyyat məsələsində əsas problemi nədir və siz nə kimi kömək təklif edirdiniz? Sizə belə bir şey deyim, problemlərə keçmədən öncə. Mən düşündürən nədir? Ümumiyyətlə, bizi salam olaraq düşündürən nədir? Biz özümüz bilirik ki, bu insanlar, məsələ, pandemiya dövründə işsiz qaldılar. Məsələ, arancı ilə məşğul olanlar, bağ-bağca, bostan, maldarlıqla məşğul olan insanlar. Yəni,
ümumi olarak gəlirsiz qaldılar və heç bir məhsul çıxardıb sata bilmədilər. Və biz salam olaraq bu insanlara dövlət dilində ərizə yazmağa köməklik göstərmək istəyirik də belə deyək. Sadəcə olaraq bizə maneçiliyin nəyə görə törədildiyini biz həqiqətən başa düşə bilmirik və düşünürük bu haqdan və cavabsızıq. Hər hansı bir rəsmi cavabda tapa bilməmiş. Heç bir şey yox. Biz sadəcə olaraq bizə belə deyək, sel səbəblər, yəni mer nümayəndələri tərəfindən çox sayda maneçilik törədildi. Və biz bunun səbəbini heç Bonisi'də də problemlə qarşılaşmışdı. Bəli, Bonisi'də bizim ən böyük problemimiz Darvaz kəndində oldu. Darvaz kəndində ətraflı şəkildə danışmamı istəyirsiniz, yoxsa necə danışaq? Qısaca məlumat verərdim. Qısaca məlumat, çox da uzun deyil, təəssüf ki. Darvaz kəndində bizim məsələn Selsovetə yaxınlaşdıq. Selsovetin bizə cavabı oldu ki, biz hər kəs qeydiyyatdan keçirmişik, hər kəs qeydiyyat keçib. Merin nümayəndəsi. Merin nümayəndəsi. Amma orada göründü ki, həqiqətən də qeydiyyatdan keçməyə ehtiyac olan insanlar var idi və bizim çox qısa bir şey diskussiyamız oldu Selsovetlə, belə deyim. Selsovetdən mən soruşdum, siz gürcü dilini bilirsinizmi? Dedi ki, xeyir. Gürcü oxuya bilirsinizmi? Dedi, xeyir. Selsovetlə danışmadan öncə bir vətəndaş yaxınlaşdı mənə. Dedi ki, belə-belə, mən bunu oxuya bilərsəm. Sesadan bir SMS gəlmişdi, hansı ki, yazılmışdı sizin qeydiyyatınızın tamamlanması üçün sizin rekvizit və paktobrivi misamarti faktiki ünvanınız lazım. Qeyd olunmasıdır. Selsovet mənə deyirdi ki, biz hər kəsə köməklik göstərmişik. Mən bu SMS-i göstərdim Selsovetə, dedim, oxuya bilirsiniz bunu, başa düşürsünüz burada nədir? Dedi, xeyr. Dedim, siz bunu edə bilmirsiniz, biz bunu eləmək üçün gəlmişik. Təhsilini almışıq və burada heç bir şey yoxdur, heç bir siyasi bir şey deyil, heç bir siyasi partiyadan gəlməmişik. İnsanlar elə başa düşürdü ki, biz siyasi partiyadan gəlmişik. İnsanlar deməkdə daha çox mer nümayəndələr başa düşürdü ki, biz buradan gəlmişik ki, sonra da insanlar arasında bizə maneçilik törədilməyə başladı. Mer artıq cavab verə bilmədi, çünki həqiqətən də oxuya bilmədi SMS-i. Yəni, necə kömək edirdi, mənim üçün çox maraqlıdır. Darvaza belə bir maneçilik törədilmişdi. Bundan əlavə, Fakralıda da bizim balaca problemimiz oldu. Sadəcə olaraq orada mer nümayəndəsi heç bir əlaqəsi yox idi bununla. Sadəcə olaraq insanların distansiyayı qorumaması üçün biz distansiyayı maksimum şəkildə qoruyurduq. Çünki virus olduğuna görə biz maska ilə və əlcəklə çalışır, işləyirdik. Bəs Marneoli-də bu proses necə getdi? Hansı proses? Yəni, bu kömək etmək sizin kampaniyanız? Marneoli mənim komandam, yəni mən Marneoli-də olmadım. Mənim Bonist, Manis və Qardaban 2 kəndində. Marneoli bölgəsində bizim digər komanda yoldaşlarımız oldu. Hər hansı problem yaşamışdır mı? Bəli, orada da Xeyr, Sadaqlı kəndində buna bənzər problemlər olmuşdu. Məkan problemi, bunun kimi problemlər Sadaqlı kəndində olmuşdu. Aydındır. Ümumi sayı necə qeyd elədin əvvəldə? Ümumi sayı, bəli, biz nə qədər şəxsə kömək olundu? 432 nəfərə xidmət göstərdik. Buradan 283 nəfəri qeydiyyata aldıq. Sərf etmirəmsə, siz onlayn da köməklik göstərdiniz. Yəni, fiziki olaraq məkan tapılmayan kəndlərdə onlayn insanlara kömək. Bu haqda da məlumat verərdiniz. Bəli, onlayn olaraq, məsələn, Fakralı kəndində insanların çox toplaşdığı üçün, biz distansiyayı qoruya bilmədiyimiz üçün insanlara telefon nömrələrimizi saxladıq. Onlayn olaraq qeydiyyatdan özləri keçməsini istədik. Necə keçmək lazımdır? Başa saldıq bəzi şeyləri. Haradasa 10-15 nəfər qeydiyyat keçməyi aydındır. Əli, mən bildiyim qədər ilə bu layihə həm də daha sonra monitoring dönəmində həyat edir. Qısaca bu haqda da məlumat verərdim, bizim vaxtımız bitmək üzrədir. Əlbəttə ki, bu biz yazdığımız insanların monitoringi necə olacaq? Biz bu insanların hamısına bir-bir zəng edib soruşacaq pulun köçüb-köçməməsini. Monitoring belə olacaq. Köçmədiyi təqdirdə isə başqa bir şeylər düşünür ki, o da ki, gələcək planımızdır. Yəni, köçmədiyi təqdirdə nə düşünürsünüz? Hüquq müstəfisində bu problemi həll etməyə çalışacaqsınız, məhkəməyə müraciət edəcəksiniz, yoxsa necə? Lazım olduq təqdirdə məhkəməyə müraciət edəcəksiniz. Yəni, siz hesab edirsiniz ki, qeydiyyatdan keçirdiyiniz hər bir şəxs, deməli, bu təzminatı almağı haqq edir də, belə deyək. Aydındır. Əli, təşəkkür edirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, biz bugün sizinlə, bugünkü deməli, proqramımızın qonağı Salam platformasının həm təsisçilərindən biri Əli Məmmədli idi. Biz onunla hökumət tərəfindən təqdim olunan sosial yardımı, təzminat proqramında qeydiyyat məsələsi haqqında danışdıq.